şapulu isken eşçeyleri başa salıran dövlət şapulu verməməlidir. Kulturoloq Aydınxan Əbilov cəmiyyət arasında böyük narazılıqla qarşılanan fikirlər səsləndirib. Özünün mədəniyyət çarçısı kimi təqdim edən Aydınxan Əbilov mədəniyyətsizlik edərək Azərbaycanda uşaq pulu istəyənləri eşşək dövlətə yük adlandırıb. Onun bu fikirləri bir mənalı olaraq cəmiyyət arasında böyük qəzəblə qarşılanıb. Uşaq pulu istəyən eşşəkləri başa salıran dövlət uşaq pulu verməməlidir. Uşaq pulunu kim tələb edir? Heç bir iş görməyən tənbəl, bütün günü yatan, beyni işləməyən insanlar. Bunlar yataqdan çıxmırlar. 5 dənə, 6 dənə uşaq doğurlar, yüklülər insanların, yəni biz sizin işləyən insanların çiyninə, dövlət büdcəsinə, sonra uşaq pulu tələb edirlər.